Çinkent MMC, Göynük MMC'ni satın alandan sonra Göynük MMC'nin bölüşmə iş mənfəəti 80 min artıb. Biz de bu 80 minin 80%-nə nəzarət edirik. Demek neçə faizinə nəzarət eləmirik? 20%-nə. Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Mən Mübarək Aydəmirov, İqtisadi Araşdırma Tədris Mərkəzində artıq 2 il yarımdan çoxdur ki, müəllim kimi fəaliyyət göstərirəm. Həm KOS MHBS-yə, həm də MHBS üzrə peşəkar mühasib sertifikatlarına sahibəm. Biz sizinlə bir müddət əvvəl konsolidasiya ilə bağlı bir video paylaşmışdıq mənim təqdimatımda. Bugün isə biz qərara gəldik ki, konsolidasiya ilə bağlı daha bir video hazırlayaq. Hansı ki, bu konsolidasiya digərlərdən baxanda daha mürəkkəbdir, daha genişdir. Deməli, sizi konsolidasiya ilə ilk olaraq tanış edeyim. Şərt budur ki, Şinkənd MMC Göynük MMC-nin 80% payını satın alıb və ekranda gördüyünüz hesabat isə 31 dekabr 2023 tarixinə mənsubdur. Və hesabatlardan sonra bizim iki şərtimiz var. Hansı ki, o şərtləri də gözləməmiz lazımdır. Gəlin şərtlərlə qısaca sizə tanış edeyim. Əldə etmə tarixinə Göynük MMC-nin bölüşmüş mənfəəti 32 min olmuşdur. Bu ipucunu avtomatik bizə qudvili hesablamaq üçün, həmçinin bölüşmüş mənfəəti hesablamaq üçün veriblər. İl ərzində törəmə müəssisə, ana müəssisəyə 40 min manat dəyərində mal satmışdır. Törəmə müəssisə bu malları ana müəssisəyə 56 min manata satmışdır. Diqqətli olacaqsınız harda? Törəmə müəssisə ana müəssisəyə mal satıb və burada yalançı mənfəət formalaşıb. Həmçinin də həmin malın hamısı ana müəssisənin anbarında qalmayıb. Həmin malın bir hissəsi kənara satılıb. Demək ki, o yalançı mənfəətin bir hissəsi artıq reallaşıb. Və tələb nədir? 31 dekabr 2023 tarixinə qrup üçün konsolidə edilmiş maliyyə vəziyyət haqqı hesabatı hazırlamaq. Gəlin ilk olaraq biz başlayaq nədən? Goodwill-dən. İlk olaraq Goodwill-in düsturuna baxaq. Goodwill-in düsturu necə idi? Biz dedik ki, Goodwill bərabərdir. Bərabərdir. Ödəniş çıxılsın. Xalis, aktiv. Plus, neib. Neib dediyimiz nəzarət edilməyən iştirak payı. İndi burada, bu düstur üzərindən biz gəlin tapaq. Birinci, ödənişi tapmalıyıq. Yoldaşlar, ödənişi biz hesabatdan görə bilərik. Göynükə investisiya 100 min. Əgər bura investisiya yazılmış olsaydı, biz bu zaman Göynükə qoyulan hissəni tapmaqda çətinlik çəkə bilərdik. Lakin bizə aydın verilib ki, Göynükə qoyulan investisiya 100 mindir. Demək ki, bizim ödəniş məbləğimiz 100 min manat təşkil edir. Xalis aktiv. Baxın, satın alma tarixinin xalis aktivi necə tapacaq? Səhmdar kapitalımızı görürük ki, 60 min manat göstəriblər. Əldə etmə tarixinə bölüşülmüş mənfəəti 32 min göstəriblər. Demək ki, bizim xalis aktivimiz 60 min plus 32 mindir. Satın alma tarixindən gedir təbii ki söhbət. Və plus neib? Neib nəzarət etmədiyimiz paydır. Bizim satın alma tarixinə xalis aktivimiz 92 min manatdırsa, neibimiz olacaqdır 92 min manat vurulsun 20%. Niyə 20%? Çünki mən məsələyə başlayanda dedim ki, Şinkənd MMC, Göynük MMC-nin 80% payını satın alır. Demək ki, 20% Şinkənd MMC-nin nəzarətində deyil. Buna görə də neyətimiz bu cür olacaqdır. Və hesablamanı aparaq görək, nə tapırıq cavabı? Burada baxırıq ki, 100 mindən 92 min çıxanda 8 min alınır. 92 minin 20% 18 400 manat eləyir. Və yekun cavabımız olacaqdır 26.400 manat. Çünki 100 mindən 92 min çıxanda 8 min qalır, üzərinə 18.400 gələndə 26.400 və biz bu nəticəni avtomatik olaraq qrup konsolidə edilmiş hesabatda qeyd edirik. Keçdik torpaq, tikili və avadanlıqlar hissəsinə. Hörmətli izləyicilər, torpaq, tikili və avadanlıqlarla bağlı bizdə xüsusi bir qrup daxili əməliyyat olmadığı üçün biz burada torpaq, tikili və avadanlıqları qarşılıqlı olaraq toplaya bilərik. Demək ki, 282 min bizim torpaq, tikili və avadanlığımız var. Gəlin baxaq, Göynükə investisiya təbii ki, qrup konsolidə edilmədə görünməyəcəkdir. Çünki həmin investisiyanı biz zaten Goodwill-in içində nəzərə aldıq. Gəlin baxaq, aktivlər hissəsindən qısa müddətli aktivlərə. Ehtiyatlardan başlasa, burada diqqətli olmalı olduğumuz məqamlar var. Deməli, yoldaşlar, biz görürük ki, ana müəssisənin ehtiyatı 220 min görünür. Törəmə müəssisənin 200 min görünür. Amma biz unutmamalıyıq ki, törəmə müəssisə ana müəssisəyə 40 min manatlıq malı 56 minə satıb. Ana müəssisədə həmin malın 40%-ni özündə saxlayıb. Demək ki, burada malın dəyəri şişib. Gəlin baxaq. Demək ki, burada yazıram. 40 min manatlıq malı 56 minə satıbsa, burada yalançı mənfəət, yəni realizə edilməyən mənfəət və yaxud da ki, ROM deyirlər buna. 16 mindir.
Lakin ana müəssisədə bu malın 40%-ni özündə saxlayıb. Bu o deməkdir ki, 16.000-in 60% artıq reallaşıb, 40% yalançı mənfəətdir. Demək ki, 16.000-in 40%-ni tapanda bu da bizim üçün eləyəcəkdir 6.400 manat. Demək ki, bizim qrup daxili riyazi edilməyən mənfəətimiz 6.400 manatdır. Lorelidə desək, ana müəssisənin malı 6.400 qədər dəyərindən çox görünür. Törəmə müəssisənin mənfəətində 6.400 qədər yalançı artma var. İndi bunu azaltmalıyıq. Demək ki, biz nə edəcəyik? Ehtiyatları qarşılıqlı toplayacağıq və orada yalançı mənfəəti, başqa dildə desək, riyazi edilməyən mənfəəti çıxacağıq. Demək ki, 220 min üzərində 100 min gələndə 320 min eləyir, 6400 də oradan azaldanda və onu biz burada qeyd edirik, 313 min 600 manat. İndi gəldik cəmi aktivləri tapmağa. Cəmi aktivləri taparkən 26400 manatın üzərinə 282 mini və 313 min 600-ü gələcəyik. Və burada total eləyəcəkdir bu 622 min manat və onu burada mən fərqli rənglə qeyd eləyəcəm. Gəldik səhmdar kapitalı hissəsinə. Burada biz bilirik ki, kapital, yəni səhmdar kapitalı hər bir situasiyada ana müəssisənin kapitalı olaraq görünür. Və burada mən 100 mini ana müəssisənin kapitalını götürərək qeyd eləyirəm. Səbəb nədir? Çünki ana müəssisə törəmə müəssisəni özünə birləşdirdiyi üçün burada kapital ana müəssisədən götürülməlidir. İndi gəlik bölüşülməmiş mənfəətə. Bölüşülməmiş mənfəətdə şərt nədir? Gəlin qısaca izah verim öncə. Ana müəssisənin bölüşdürülməmiş mənfəəti üstəgəl törəmə müəssisənin satın almadan sonrakı bölüşdürülməmiş mənfəətinin ana müəssisəyə aid olan payı çıxılsın yalançı mənfəət. Düstur budur. İndi gəlin məntiqə baxaq. Ana müəssisənin 400 minlik mənfəəti var, düzdürmü? Törəmə müəssisənin biz onu, yəni ana müəssisə onu satın alandan sonra formalaşmış mənfəəti nə qədərdir? Baxaq, 112 min hazırda görünür, əldə etmə tarixi 32 mindir. Bu o deməkdir ki, 32 min burada nəzərə alınmır və 80 min satın almadan sonra formalaşmış bölüşmüş mənfəət var. Eyni zamanda biz bu şirkətin 80%-nə nəzarət edirik. O zaman bizim bölüşdürülməmiş mənfəətimiz bərabər olacaqdır. 400 min üstünə gəlirik. 80 minin, hansı ki satın almadan sonraki bölüşdürülməmiş mənfəətin, 80%-inin, yəni bizə aid olan payı və buradan çıxmalıyıq nəyi? İndi burada çox diqqətli olmanız xahiş olunur. Bizim yalançı mənfəətimiz nə qədər idi? 6400 manat. Bu 6400 manat ana müəssisənin mi mənfəətini yalanlaşdırmışdı, törəmə müəssisənin mi mənfəətini yalanlaşdırmışdı? Əlbəttə ki, törəmə müəssisənin mənfəətini yalanlaşdırmışdı. Niyə? Çünki malı törəmə anaya satıb. Və bu situasiyada biz bilirik ki, törəmənin mənfəətində 6400 nə var? Yalançı mənfəət var. Mən burada götürüb 6400-ün hamısını azalda bilmərəm. Niyə? Çünki mən bu şirkətin 80%-nə nəzarət edirəm. Onda mən bunun mənfəətinin 80%-ni özümə birləşdirirəmsə, o zaman yalançı mənfəətin azaldılmasını da 80% tətbiq eləməliyəm. Yəni burada malı əgər ana törəməyə satmış olsaydı, o zaman mən burada 6400-ü, yəni yalançı mənfəəti tam azalda bilərdim. Niyə? Çünki mən ana müəssisənin mənfəətini tam olaraq götürürəm. Çünki anaya törəməni birləşdirirəm. O yalançı mənfəət ananın balansında olduğu üçün tamamilə öz əksini tapacaqdır. Amma törəmənin balansında olanda biz o yalançı mənfəəti bizə nəzarət edilən hissə ilə nəzarət edilməyən hissə arasında bölməliyik. Yəni mən burada 6400-ün 80%-ini bölüşülməmiş mənfəətdən azaldacağam. Bəs desəniz ki, 20% harda azalacaq? Əlbəttə ki, 20% bizim nəzarət etmədiyimiz iştirak payında azalacaqdır. Onu birazdan izah eləyəcəm. Bunu hesablayaq, baxaq. 400 min plus 80 minin 80% eləyir 64 min. Yəni, buradan qeyd edeyim. 464 min çıxılsın 6400 manatın 80% 5120 manat. Və nəticə nə qədər olur? Baxaq, 464 mindən çıxırıq 5120 manatı. Nəticə olur 458.880 manat. Və onu mən burada bölüşdürülmüş mənfəət hissəsində qeyd edirəm. Və xüsusilə vurğulayım ki, sizə PMS-də, yəni peşəkar mühasib sertifikatı üzrə imtahanda konsolidasiyada balın böyük hissəsi goodwill, bölüşdürülməmiş mənfəət, nəzarət edilmək iştirak payları hissəsində verilir. Çünki əməliyyatlar orada daha çoxdur. Həm burada ehtiyatda da verilə bilərdi. Çünki ehtiyatda da qrup daxil əməliyyat var idi. Sizdən xahiş edirik ki, bu hissələrdə çox diqqətli olun. Yəni, mövzunu tam anlayaraq
həll etməyə çalışın məsələni. Yəni burada əzbərçiliyi ilə heç bir nəticəyə varmaq mümkün deyil. İndi gəldik növbəti hissəyə, nəzarət edilməyə iştirak payına. Yoldaşlar, bizim nəzarət edilməyə iştirak payımız iki hissəli idi. Satın alma tarixindəki nəzarət edilməyə iştirak payı. Satın almadan sonra formalaşan nəzarət edilməyə iştirak payı. Gəlin baxaq. Biz burada Goodwill-i tapanda gördüyünüz kimi neyib qeyd eləmişik. Bu bizim satın alma tarixindəki nəzarət edilmək iştirak payımızdır. Burada mən bunu tapmış, yəni 18400 qədər. Bu bizim satın alma tarixindəki neyibimizdir. Mən burada neyibi xüsusi qeyd eləyəcəm sizin üçün. Neyib bərabərdir 18400 üstünə gəlirik. İndi satın almadan sonraki neyibə baxaq. Deməli yoldaşlar, biz o şirkəti, yəni biz deməyək də Şinkənd MMC, Göynük MMC-nin satın alandan sonra Göynük MMC-nin bölüşülməmiş mənfəəti 80000 artıb. Biz də bu 80000-in 80%-nə nəzarət edirik. Demək, neçə faizinə nəzarət eləmirik? 20%-nə. Demək ki, burada mən birinci qeyd edirəm, 80000 manatın 20%-i nəzarət edilmək iştirak payıdır. Bu bir. İkincisi, mən az öncə bölüşülmüş mənfəətdə izah elədiyim yalançı mənfəət var idi, 6400. Hansı ki, onun 80%-ni nəzarət etdiyim üçün bölüşülmüş mənfəətdən azaltmışdım. Nəzarət etmədiyim hissəni haradan azaltmalıyam? Əlbəttə ki, nəzarət edilmək iştirak payından azaltmalıyam. İndi, burada biz baxırıq nəyə? Burada 6400 manat neyibin 20%-i də yalançı neyibdir. Yəni, başqa dildə desək, realizə edilməyən mənfəətin nəzarət edilmək iştirak payına düşən hissəsidir. Və burada biz bunu tapırıq nə qədər? Baxaq, 18400 üstünə gəlirik 80000-in 20%-ini. Eylir 16000 və oradan da çıxırıq 6400-ün 20%-ni 1280 manat 33120 manat. Və onu mən burada təbii ki, nəzarət edilməyən iştirak payı qrup konsolidatedə qeyd eləyirəm. 33120 manat. İndi gəldik burada cəmi kapitalı tapmağa. Tapaq 592000 manat. Və burada indi bu hissədən sonra baxırıq nəyə? Öhdəliklər hissəsində. Öhdəliklərdə bizim bircə dənə kreditor borcumuz var və qrup daxili əməliyyat yoxdur. Yoldaşlar, konsolidasiya bugün keçdiyim dərslə də belə deyək, kifayətlənmir. Konsolidasiya çox geniş mövzudur. Ola bilərdi ki, kreditor borclarında da daxili əməliyyatlar, qrup daxili əməliyyatlar olardı və biz onu hesablamalı olardı. Şərtdə verilməyib deyə mən qarşılıqlı olaraq kreditor borclarını toplaya bilərəm. Və burada mən görürəm ki, 30000-də mənim kreditor borcum var cəmi qrup konsolidasiyada. Və gəlirik cəmi öhdəliklərim olur 30000. İndi gəlin görək balansımız düzdürmü? Aktivlər bərabərdir. Öhdəlik plus kapital. Kapitalımız 592000, öhdəliyimiz 32000. Cavabımız eləyir nə qədər? 622000. Və bu nöqtəyə çatanda siz sanki peşəkar vasit sertifikatı imtihanında konsolidasiya mövzusuna 10 balınızı təmin etmiş olursunuz. Bugün biz sizinlə konsolidasiya edilmiş balans hesabatı barəsində bir məsələyə baxdıq. Bura qədər, əgər bizi axıra qədər izlədinizsə, sizə təşəkkür edirik və sizi İqtisadi Araşdırmalar Tədris Mərkəzində Maliyyə Hesabatlarının Beynəlxalq Standartları üzrə Peşəkar Mühasibə Sertifikatı imtahanına hazırlığa dəvət edirik. Hər birinizə təşəkkür edirik. Növbəti videolarımızda görüşənədək. Sağ olun.